milyonların sevilmesi, halk artisti, sevilen gitara ifaçısı Rafiq Hüseynov xəstəxanaya götürülüb. APA xəbər verir ki, bu barədə Rəmişin həyat yoldaşı Güllü xanım məlumat verib. O bildirib ki, Rəmiş Bakı Sağlamlıq Mərkəzinin reanimasiya şöbəsinə yerləşdirilib. Güllü Hüseynova sənətçinin vəziyyətinin hazırda ağır olduğunu deyib. Qeyd edək ki, Rəmiş hepatit C xroniki qaraciyər xəstəliyindən əziyyət çəkir. Biz də kanalımız adından Rafiq müəllimə Allahdan aciz şəfa diləyirik.